Salamünaleyküm, mən Orucov Emin Aydınoğlu. Sizə müraciət eləməyimin səbəbi bu Sultanabaddan Nəsimkənd Orta Məktəbinə gedən uşaqların körpüsünün yararsız hala düşməsi barəsində müraciət edirəm sizə ki, bu körpüyə imkan varsa köməklik eləyəsiniz ki, biz bunu düzəlsin. Çünki körpü qırılmaq üzrədir. Gümüş qalanın üzərində olan körpüdür. Qırılıb düşsə uşaqlar ziyan çəkə bilər burada. İmkan olsaydı bunu bizə kömək edərdi lazımi qurumlar. Buradan çəkirəm. Buradan uşaqlar gəlir. Ən azı 20 şagird var ən azı. Buradan keçən. Yəni yararsız hala düşüb körpü. Bunun düzəlməyi barəsində köməklik eləyəriz bizə.